Meymun çiçəyindən ölən uşaqların 450-dən çox ölüm halları faktı Konqo Demokratik Respublikasındakı uşaqlara aiddir. Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən fövqəladə vəziyyət elan edilmiş meymun çiçəyi ən çox bu ölkədə rast gəlinir. Hər şey kiçik bir iltihablı ləkə ilə başladı. Anam onu sıxdı və içindən irin axdı. Sonra digər ləkələr də çoxalmağa başladı. Qısa müddətdən sonra bütün bədənə yayıldı deyə 6 yaşlı oğlan Mpox-un necə inkişaf etdiyi barədə danışdı. Mediar Xeyriyyə Təşkilatında çalışan mütəxəssislərin sözlərinə görə həkimlərin müşahidə etdiyi halların təxminən 75%-i 10 yaşdan kiçik uşaqlardır. Gənclər isə immunitet sistemlərinə görə Mpox-un xəstəliyindən xüsusilə ağır zərbə alır. Həkimlər bölgələrdəki insanlar üçün qurulan düşərgələrdə həddindən artıq sıxlığı müşahidə edir. Çünki bu Mpox virusunun yayılmasının yoludur.